امامت سقلینا سراج الحرمینا، امامت سقلینا سراج الحرمینا، همیشه علیلن سلام olsun حسینا، همیشه علیلن سلام olsun حسینا، حسین شمس هدادر دمی هم به قفادر، رئیس شهدادر حسین پلج تلیتره قول اهل کسادر، همیشه نرسینم قفصند جدادر، قفصند جدادر، امامت سقلینا سراج الحرمینا، امامت سقلینا سراج الحرمینا، همیشه علیلن سلام olsun حسینا، همیشه علیلن سلام olsun حسینا. Ali Ekber kanlı ibadet edilenmiş, Çaban Kasım elinde hedadet edilenmiş, Erus ecleyi matem seradet edilenmiş, Ona sahibi meşgav levadet edilenmiş, Beşikten özün attı baladet edilenmiş, Kulase ona akla geradet edilenmiş. Hüseyin secdə zəmani çıxan canı və qurban, Hüseyin secdə zəmani çıxan canı və qurban, yaşıl şişədə ərşə edən canı və qurban, gedən canı və qurban, imamət səqəleynə səracul hərəmeynə, imamət səqəleynə səracul hərəmeynə, həmişə سلام olsun حسینا، همیشه علیرغم سلام olsun حسینا.